Salam, məhsələ vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər, 137067 kişinin yorumuza davam edirik. Yeni qoşulara xoş gəldin deyirəm və başladıq. Dostlar, bugünkü verişimiz adından gördüyünüz kimi ictimai əxlaqın pozulmasında Heydərizmin, yəni İlham Əliyevin və arvadının rolu. Bu adamlar neçə ki hakimiyyətdədir, bu millət xeyir və şəri bir-birindən ayıra bilməyəcək. Niyə? Çox deyilmiş bir fikir var. İstənilən milləti məhv eləmək üçün onun mənəvi dəyərlərini əlinə almaq kifayətdir. Bir dənə onun mənəvi dəyərlərini, əxlaqı, o keyfiyyətlərini əlindən al, əxlaqını dəyişdir. Ondan sonra o toplumu istədiyin kimi idarə edə bilərsən. İlham Əliyev və arvadı dünyanın gözü qabağında Azərbaycan xalqına, Azərbaycan gəncliyinə yalan danışmağı, böhtan atmağı normal bir şey olduğunu belə beynlərinə yeridirlər. Çıxır efirə, İlham Əliyev hamının bildiyi ortada olan faktın əleyhinə ağzına gələn yalanı danışır. Gəncdə belə baxır, deyir ki, fikirləşir ki, yəqin elə hakimiyyətdə olan adamın yalan danışmaq hüququ var da, haqqı var da. Geyim keçimlərindən tutmuş dostlar, mal mülk hərisliyinə qədər, ictimai əmlakı oğurlamağa qədər bu adamların bütün davranışları millətə ləkədir. Millətin əxlaqını pozur. Bu adamlar anlamırlar, anlayırlar, bu qəsdən elə bilərin xisləti belədir. Ki, prezident və onun xanımı, onun ailəsi, uşaqları millət üçün, yoxda gənclər üçün həmişə nümunə olur, dünyanın həyini belədir. İnsan toplumu qurur, belə qurulubdur. Heyvan sürüsü kimi, necə ki, təkiyəmiş uyarlar. İnsanlar da önünə gedən liderlərinə uyarlar. Bir dəfə demişəm, bu mənim fikrim deyil, alimlər sot eləyiblər ki, istənilən bir kollektivin başına bir əxlaqsız adamı qoysan, kişi qadın fərq eləməz, deməli, qısa müddətdən sonra o kollektiv əxlaqsız olacaq. Ləyəqətli bir adam qoysan, həmin o kollektiv ləyəqətli davranışı sərgiləyəcək. Dövlətlər və xalqlar da belədir. Ölkənin başçısı təmiz olanda, ləyəqətli adam olanda, namuslu adam olanda insanlar da ona baxır, ona bənzəməyə çalışırlar. Biz bəzən kişilər şeydə də gililənir ki, millətimiz belə, millətimiz elə. Ki, o xalq niyə bu gündədir, xalq niyə bu gündədir, xalq niyə bu gündə olmamalıdır ki? Bizim başçımız rüşvətxor ələyri, arvadı azgöz, meşşan, xalqa nifrət eləyən. Siz onu neçə yaşama bilmirəm, onun bir geyim keçəmdə bir baxın, görün, o qadın ümumiyyətlə vitse-prezident rəsmi adam oxşuyor. Adam hələ anlamır ki, bu prezident qadın mı, qanımıdır? Bu bütün hərəkəti ilə, davranışı ilə nümunə olmalıdır. Yox, ərəbət ikisi də, övlətlərdə qoşulub, hamısı bir əllə veriblər, millətin tərbiyyəsini pozmaqla məşğuldurlar. İləməli bu Qarabağ məsələsindən həyəxsızcasına suistifadə eləyib, tarixi saftaraşdırmağa çalışır. Halbuki əldə elədiyi uğurla kifayətlənsə, kifayət eləyir də bu, vacib deyil ki, sən dələnin cinayətlərin yazırsan Rəhim Qazıyevin adına, ayağına, Elis bəyin ayağına, başqaların ayağına. Sən bunu elə bilməzsən, axı, mümkün deyil. Dostlar, bu Şuşada olan, axırında bunun çıxışı var. Mən dünən onu verdim. O çıxışın müxtəlif rakuşlardan analizinə böyük ehtiyac var. Hətta tək bu Rəhim Qazıyevlə bağlı bunu adamın dediyi, o qədər belə açıq həyasızlıqdır ki, ortada fakt olu ola, mən sizə göstərdim bu günlər onu bir də təqdim eləyəcəyim, mən rejissorumuzda xarş eləyəcəyim ki, onu bir də təqdim eləyək, baxın, işi verin. Müdafiə etməyə söz verən, əks təqdirdə öz başına güllə çapmağa söz verən bu ünsür görəsən indi hansı hisslər yaşayır? Bu ünsür sözü bilirsiniz də, həyat neçə ünsürdən ibarətdir, torpaq, su, hava, nə bilim nə, insan bədəni neçə ünsürdən ibarətdir. Bu adam Azərbaycan dilində bilmir. Bunu kim bilə başa salır, mən bilmirəm. Baxın, görün, adam nə qədər yalan danışır, Rəhim Qazıyevlə bağlı. Bu faktı mən dəfələrlə təqdim edəcəm efirlərdən ki, Azərbaycan xalqın beyninə yazılsın ki, adamda tərbiyyə olar, ləyəqət olar. Mən indi sizə deyirəm, sabah saat 12-yə kimi vaxt verirəm. Əgər oldu, olmadı, olmadı, gəlib sizin yanınızda beynimə bir dənə güllə, burada da yıxılacam. Aynı səsi dostlar,
16 may 92-ci il. Şuşa nə vaxt gedibdir? Şuşanı Heydər Əliyevin polkovniki Elbrus Orucuq nə vaxt verib erməniyə? Heydər Əliyevindən məsləhətləşəndən sonra aprel ayının 28-29-unda Şuşanı Elbrus Orucuq nə vaxt veribdir? Xahiş edirəm, hamı yazsın, bilən var yazsın bura. Şuşanı nə vaxt erməniyə Heydər Əliyev Elbrus Orucuqun vasitəsilə təhvil verib? Zəhmət olmasa deyin, 8 mayda Sarvan Kərimov, eşq olsun, salamlayıram. 8 mayda. İbrahim Qazıyev bu sözü nə vaxt deyir? Danışır, çıxışır. 16 may 92-ci, 8 gün sonra. Onda Laçın da getmişdi deyirsən. Hə? Mən 13-14 mayda Laçında olmuşam. Baxın, görün. 8 gün qabaq dədəsinin erməniyə verdiyi, verdirdiyi Şuşuya görə, Rəhim Qazıyev necə deyə bilər, Şuşa getsə, başıma güllə vuracaq. Ha? Baxın, dostlar. Xalqın o gününü görmək istəmirəm. Mən indi sizə deyirəm. Sabah saat 12-yə kimi vaxt verirəm. Əgər oldu, olmadı, olmadı, gəlib sizin yanınızda beynimə bir dənə güllənin çağı, burada da yıxılacam. Mən o xalqın o gününü görmək istəmirəm. Və mənə də, nə mənim müxalifətdə olan yoldaşlarım, o birilərdə... Nə deməkdir sabah saat 12-yə qədər vaxt verirəm? Baxın, dostlar, bunun Şuşa nəidiyyatı var. Lütfən, hamı diqqətdən qulaq alsın. Hələ də Heydər Əliyevin yalanlarını təkrarlayan Azərbaycanlılar var. Bizim aramızda, bu gün də biz danışırıq, qulaq asırıq, elə bir heyvandan dozanlar. Heyvandan fərqi yox da, qulaq asırıq, belə bir farklı görsənirsən, deyib də, deyib Şuşa geçsə, siz başa düşmədim, ana su dəmibsiz, iç su dəmibsiz, necə insansınız siz? Bu qədər yalan necə danışmaq olar? Fakt qoyursan adama, deyirsən, bu da 16 may 92-ci il. Adam deyir ki, sabah saat 12-yə qədər qayıtməsiz ora, mən başıma güllə vurub uzanacaq orada. Bunun Şuşa nəadiyyatı var. Şuşa ilə bağlı bir şey var. Dostlar, mən bunlara niyə belə xüsusi vurguluyorum, mən məsələlərini? İləm Əliyev öz davranışı ilə mənim millətimin əxlaqım pozur. Adam elə həyatsızcası yalan danışır ki, sabahından da bir baxı deyir ki, yalan danışmaq olar da, nə var ki? Fakt var, siyaset planı orada var, siyaseti yalan danışa. Bir baxın. Sabah saat 12-yə kimi vaxt verirəm. Əgər oldu, olmadı, olmadı, gəlib sizin yanınızda beynimə bir dənə güllənin çağı, burada da yıxılacam. Mən o xalqın o gününü görmək istəmirəm. Və mənə də, nə mənim müxalifətdə olan yoldaşlarımdır, o birilərdən gözləmirdim. Bugünləri mənə kim kömək elədi? Mənim texnikamı gətirdilər, adamlarımı gətirdilər bura. Lazımdır, bəli, asaqqal. O lazımdır birinci, sonra bu lazımdır. İkisi lazımdır, onda ikisini bir yerdə aparmağı bacaran adam gəlsin mənim yerimdə otursun, mən bacarmıram onu. Aziz. Bir baxın, dostlar. Burada 10 minlərlə adam var. Ən azı orada bir 40-50 min adam var, düzdür? 40-50 min adamın gözünün qabağında deyilən sözü dədə bala 30 ildir yalanla xalqın beynini zorla yetməyə çalışırlar ki Rəhim deyib ki, Şuşa getsə başıma güllə vuracaq, mənə vurmayıb da. Sən 6 önü verdin, dədə niyə güllə bulmadı başına? Hə? Aparıb 94-cü ilin qış o əməliyyatında Murovda 5 mindən çox Azərbaycan əskərini öldürdünüz. Güzə soyuqa verdi, dondurdunuz orada. Dədən niyə başla güllə vurmadın, eləməliyib? Və sən niyə dədəmə görə başla güllə vurmadın, ləyəqəti kişisənsə? Başqasına tələb edirsənsə, niyə başla güllə vurmadın o ünsür? Hə? Və sən dədən niyə vurmadın, başla güllə? Əsli başla güllə vuran sən dədəndir və sən özünsən. Bu boyda millətin gözünün qabağında deyilən sözü siz həyatsızcasına 30 ildir xalqı yalan danışırsınız siz. Bacılar və qardaşlar. Və dostlar, baxın, bəzi adamlar deyirlər ki, yox, burada Şuşa deyibdir ki, bir də kəsibdir onu. O qədər həyatsız alçaq adamlar var ki, hər cür yalanı o Cavanşir Həsənli var ya Avropada, mənim ünvanıma ki, mənim görə nə bilim, burada milyonum var, firmalarım var. Onun ki, bir binamız gədə gödədir. Ağızdan yana yalan danışırlar. İstərlə yalan danışır. Vecdən deyil. Niyə çünki ictimai qınaq yoxdur. İctimai qınaq yoxdur. Həkkilər. Yalan danışana haqq demir ki,
İt oğlu idi. Ya sən niyə yalan danışırsan? Deyən yoxdur. Tüpürmürlər sifətinə. Günah toplumdadır, bizdədir. Ona görə sabah bir hadisə olanda Azərbaycanda günahsız insanlar öldü deməyin ha. Hamımız günahkarıq. Və bu rejimin əmələ gəlməsində, oturmasında, davam etməsində günahkar bizik xalq olaraq. Əlli min adamın gözünün qabağında bir söz deyilir. Deyirlər ki, Rəhim Qazıyev orada Şuşa deyibdir. Baxın, 16 maydı. Bu heyvan oğlu heyvan dirəşibdir ki, bəziləri. Yox, o da Şuşa deyib, o. Şuşa deyib, siz kəsmişsiniz. Mənə dünən yazıblar ki, mən belə baxırım, dəştə gəlirəm. Adam əsəbləşib bədən belə kobud ifadə işlərdir. Başı, adam ürək partiyə, mən bu söz deməsəm. Mənə düzgün başa düşün siz. Hamı da üzr istəyirəm. Mənə xoş deyil bu ifadələri işlətmək. Mən bilirəm ki, mənə yaraşmır. Mən bilirəm ki, olmaz. Amma başqa yol mən görmürəm ki, adama faq qoyursan, adam mənə dünən axşam yazır ki, sən orada kəsmirsən o. O deyib, Şuşanı keçsə, deyirəm, mən deyək ki, səbəsə adı 12-ə qayıtməsən, mayın 16-sıdır. İndi gələn Elçi bəyə quraqsa, görə elə, Elçi bəy Şuşadan danışır, nədən danışır? Abi ilə Rəhim bəyin sözündə haqq var. Alan, bizim də haqqımız var. Təbii olaraq bütün qüvvələrimizi toplamalıyıq ona köməyə. Bu vətən müharibə eləyərkən bütün qüvvələr hərbi nazirliyə kömək üçün toplaşmalıdır. Bu da Əfəz Elçi bəyin dediyi, bu da Şuşa sözü var. 16 maş Şuşa gedib. Bu, dostlar, bu miting 14-15 may məşhur o hadisələrlə bağlı. Əzim Təlif o qaydanda, mənim də o vaxtı Qaracağın qabağına çıxışım oldu. O vaxtı mən Heydər Əliyevə zəng eləmişəm, ona müəyyən suallar vermişəm. Öyrənmişəm ki, Rus gələ bilər, gələ bilməz, nə edə bilməz. Və ona da demişəm ki, tərəfdarlarınıza deyim, kömək eləsinlər. Çünki mən görmüşəm ki, o vaxtı axıcayın Qaracağın qabağında adam azdır. Taliyə gətirmişdi ki, Heydər Əliyevin məqsədləri ilə, niyyətləri ilə Axıcinin apardığı iş bizim məqsədimiz üstə düşmüşdü həmin tarixi vəziyyətdə. Çünki biz də Ayaz Mütəlifovun getməsini artıq istəyirdik. 6 martda istifə verən bir adam qayıtmağa cəhd edirdi. Sən demək, Heydər Əliyevdə Ayazın getməsinə atdan-atdan iş aparır, başqa qüvvələrin əliyinə nəsə hazırlayırmışlar. İndi bu, əlli min adamın gözünün qabağında deyilən sözə əgər bir ölkə başçısı həyasızcasına tərif edirsə, gənclik bu adamdan nə əxlaq öyrənsin, nə tərbi görsün. İctimai bax, bizim əxlaqımız necə faydalana bilər bu adamların hərəkətindən. Dostlar, mən çox xahiş edirəm. İləm Əliyevə, onun dədəsində inanan adamlar, Rəhim Qazıyev, özə bəzi adamlar mənə deyir ki, sən axı rəhimə görə niyə özü pis eləyirsən? Adamlar başa düşmürlər ki, mən rəhimə görə özümü pis eləmirəm. Mən millətimə görə, mən xalqımın dəyərlərini qoruyuram. Bu mənim vəzifəmdir, hər birimizin vəzifəsidir. Sən qorumusun, özüm bilərsən. İkincisi ki, Rəhim Qazıyevin qarşısında mənim də sizin hamınızın da borcu var. Hamımızın mənəvi borcu var. Millət olaraq hamımız Rəhim Qazıyevə o hərəkətlərinə görə, ordu quruculuğuna görə, torpağın 52%-ni azad etdiyinə görə, ləyaqətimizi bərpa etdiyinə görə vəzifədə olduğu müddətdə 1993-cü ilin fevralın 17-sinə qədər şərli bunu qovana qədər Rəhim Qazıyev çox ləyaqətli müdafiə naziri olub. Çox səviyyəli müdafiə naziri olub. Biz hamımız ev işimizdə yatanda, şəxsi işlərimizdə məşğul olanda Rəhim Qazıyev ayağına sapuq yatıb. Rəhim Qazıyev ayağında sapuq, dağlar, dərələr, palçıq, qar, yağış bilməyibdi. Əsgərin yanında olub, səngərdə olubdu. Əbət bizim ona borcumuz var. Əbət mənim ona borcum var. Əbət mən onu qorumalıyam qanunsuz təzyiqlərdən, qanunsuz hücumlardan, əsasız iddiamlardan. Və qoruyacaq maxara qədər. Söhbət təkir Rəhim Qazıyevdən getmir. İstənilən adama qarşı Azərbaycanda haqsız olacaqsa, mənim insan kimi, vətəndaşım borcumdur ki, mürasibət bildirim, etirazımı bildirim. Və necə olmalıdır ki? Elə ancaq gözləməliyəm ki, mənim özümə nəsə olanda səsimi qaldırım. Yox, mən o çox adamlar kimi deyiləm. Əzizən vətənlər, mənim evim nə vaxt ağıldı? Mən bu fəaliyyətimi başlayandan 2 il sonra, 2020-də də o, 2018-ci mən aprilin 1-də burada gəldim, başladım hər gün müsahib verməyə bu verilişləri.
2020-ci ilin sentyabrın 5-də mən verişimi dağıtdılar baranamaq üçün. O vaxtda da mənim problemim yoxdur ki, mənim heç bir maddi problemim olmuyor Azərbaycanda. Qazanmışam, donanmışam kevindən, yaşamışam. İndi mən gözləməliyəm ki, mən evim dağılandan sonra danışardım. Yox. Bugün əgər biz Rəhim Qaziyevə qarşı olan bu əxlaqsız hücumları qarşına almasaq, sabah o yayılacaq. Hamı elə biləcək ki, birən sonra da bu normaldır bu. Nə var ki bu? Deyə bilirəm fikrimi? Dostlar, çox xahiş edirəm. Bu məsələlərə bir qədər ayaq olmaq lazımdır.